Şair, filologiya elmləri doktoru professor İslam Sadıqın 70 illik yubileyi münasibətilə 4 cildən ibarət kitabının təqdimatı keçirilib. Tədbirdə şairin yaradıcılıq xüsusiyyətlərindən bəhs olunub. Bildirilib ki, o öz üslubuna və mövzuya yanaşmasına, şiirlərindəki həzinliyə görə seçilən şairlərimizdəndir. İslam Sadıqın əsərlərində Türk gücünün yenilməz bir qüvvə olduğu vurğulanır. Vətən sevgisinin qabarıq əks olunduğu şiirlərində folklor motivlərindən də geniş istifadə edilir. Ədibin əsərlər toplusunun ümumilikdə 32 cilddən ibarət olacağı qeyd edilib. Yeni cildlərin növbəti ildə işıq üzü görəcəyi gözlənir. Məndə mövzu konkretliyi yoxdur. Bütün gördüyümüz həyatda nə varsa mənim şiirim üçün mövzudur. Vətəndən başlayır, sözsüz ki, vətən birincidir. Dörd kitabın dördü də vətən haqqında şiirlərlə başlayır. Məhəbbət şiirləridir, təbiət şiirləridir, ictimai motivli şiirlərdir, ata-ana, valideyn, evlat, hamısı sevgi, nə desəniz şiirlərdə var.